Salam dostlar, illər sonra, 4 il sonra YouTube kanalımda yenidən uzun video paylaşmaq qərarına gəldim. Çalışacağım bu dəfə çox uzun məsafə qoymayım. Ən azından paylaşımlarım çalışacağım ki, mütəmadi olsun. 4 ildir uzun videolar atmırdım kanalıma, amma bunun da öz səbəbləri var idi. Belə deyim, çünki daha çox qısa videolara insanlar üstünlük verir, səbir qalmayıb, hamı qısa və öz istəyir hər şeyi. Bugün sizlərə təqdim etmək istədiyim model Auto Art firmasının modelidir. Hansı ki Chrysler'in Panel Cruiser modelidir. 1/43 ölçüsündədir. Özünüz də bilirsiniz ki, Auto Art firmasının adı gəldisə, ölçüsündən asılı olmayaraq qiymət intervalda 100 manatdan aşağı olmur. Yəni bu model məndə illərdir olan modellərdən biridir. Yəni köhnə modeldir. Amma gördüyünüz kimi Chrysler'in lisenziyalı məhsul 14 yaş xəbərdarlığı qeyd olunub. Yəni bu model uzun illərin modelidir. Yəni yeni buraxılışlardan deyil, qutusundan da görürsünüz. Məndə Auto Art firmasının başqa modelləri də var, 1.18 filan. İndi isə gedək modelimizə baxmağa. Görək modelimizdə hansı funksiyalar var. Onu da qeyd edin ki, rəngi metalik blue rəngidir. Qutumuz nəsə biraz açılmaq istəmir. Aha. Gördüyünüz kimi dostlar, arxa hissəsinə diqqətlə fikir verin. Dönmə işığı bəzən bir çox modellərdə yola verilmiş olur. Diagostini firması bunu bəyəndi. Amma bunda dönmə işığı görün necə gözəl keçidlə işlənib. Narıncı və qırmızı arasında heç hiss olunmur. Eləcə qılçı tellərin orta hissəsi karbonvari bir şəkildə işlənib. Arxa şüşədə də normal şüşə qızdırıcılarımız çox super qaydada işlənib. Bu model həqiqətən belə deyim də sizə dostlar. Normalda hamımız bu tipli modellərdən bəzən qaçırıq. Çünki nə çeşka deyil, nə yeşka deyil falan. Bu tip model deyil də. Biz hamımız elə modellər axı alırıq adətən. Belə ara modeldir, yəni Bakıda da var, az da amma ona rəğmən model o qədər gözəl işlənib ki, bu modeli almağa həqiqətən dəyər. Gördüyünüz kimi aşağısı şüşə formasında işlənib. Təkərin disk hissələrinə baxın və təkərin özünə baxın, necə detallı vəziyyətdədirlər. Çox maraqlıdır. Arxa hissəsi bunda pəncər olan da olur, bu isə panel one vəziyyətindədir. Gördüyünüz kimi Panel Cruiser yazısı, xrom qapı tutacaqları. Sizə hələ bir detal da göstərəcəm. Maşının salonuna baxın. Salon içində o kök rəngində olan bagaj xalçasıdır. Nədir? Bax, o hissə çox maraqlı bir detal qatır. Adi bir 1/43-ün siz detalına baxın da yəni. Və qabaq təkərlər dostlar dönür. Yəni bu da hər 1/43 modeldə olmur. Gördüyünüz kimi qabaq təkərlər dönür. Daha sonra qabaq faranın içliyi çox gözəl və çox detallı işlənib. Ümumi olaraqsa modelimiz modelizasiya baxımından mən bu modelə 10 üzərindən 10 xal verərəm rahatlıqla. Baxın dostlar, eləcə də modelimizin salon hissəsi gördüyünüz kimi konsul hissə, spidometr hissələri mavi ilə, maşın öz rəngi ilə işlənib. Skorus başlığını görürsünüz, ruchnoyu görürsünüz və maşının öz salonu da yəni qəşəng işlənib. Gördüyünüz kimi içəridə narıncı tonları var. Hansı ki bura indi yük daşımaq üçün nəzərdə tutulub. O hissə narıncı rəngdədir. Belə göstərim, işıqla da baxın. Gördüyünüz kimi yəni yola verilə biləcək hissələr var idi maşında, hansı ki görünmür. Amma o hissələri yola verməyiblər. Hansı ki təkərlərin üstündəki baxın o çıxıntılar filan çox gözəl diqqətə alınıbdır. Yəni istəsələr yola verə bilərdilər, amma bir zəhmət də yola verməsinlər, çünki modelin qiyməti bahadır. Auto Art alan adam, yəni onları nəzərə alıb alır ki, bu hər detalını işləyib. Belə dostlar, bugünkü videomuz Auto Art modelinin videosuydu. Hansı ki Auto Art'ın Chrysler Panel One modeli idi. Mən artıq o qədər öyrəşmişəm ki, videonu üfüqi vəziyyətdə çəkmək istəyirdim. Yəni alınmadı, şaqıl vəziyyətdə oldu video. Görək necə olacaq. Sağ olun dostlar, növbəti görüşlərimizdə, növbəti buraxılışlarımızda görüşənədək.